Mən istəyirəm Məhərrəm bəyin iştirakı ilə sizə iki kadı göstərəcəm əziz vətənlər. Hamı diqqətlə baxsın. Qazını necə təhqir edirlər? Ona gözəl bir nümunəsi də təqdim edəcəm mən. Və diqqətlə baxın görün, o qazını təhqir edən kimdir? Diqqət ekrana. Amma çox xahiş edirəm əziz vətənlər. Deyəsən, başınız qatışıb, nə bəyənmə var, nə paylaşım var, nə abunə var. Bunlara çox ehtiyacımız var. Sən öz gələcəyin üçün buna ehtiyacımız var. Səni düşdüyün vəziyyətdən xilas eləmək üçün sən Azərbaycan filmə yardım eləməlisən. Bəyənməlisən, paylaşmalısan, yaymalısan, təbliğatını aparmalısan və maddi dəstək göstərməlisən. Sənin özünü xilas eləmək üçün. Mənə sizin heç nə lazımdır. Ehtiyacım da yoxdur, inşallah. Efrə diqqətlə baxın, xahiş edirəm. Görün söhbət nədən və kimdən gedir. Deməli qardaşlar, bax gördüyünüz bu şəxs nə qazidir, nə də bir şey. Nə özünü apara bilir. Metroda içir düşür metroya, formanın adına. Baba ləkə gətirir. Mənim adımla yazılır. Bir dəqiqə kəs görmək istəyirəm. Baba bu şəxs. Adam qazidir. Görəcəksiniz birazdan. Bura qaz, sən paylaşmısan qazini öz kartınla. Niyə paylaşmısan? Özü deyib ona görə. Nə özü deyib? Anası zəng edib şikayət edib Ensin Ambranskiyə. İnanmırsan, bax görürəm. Yıx elçin. Yıxsın da. Elçin yıx, elçin də buradayım. Dostlar, o bayaq o deputat deyirdi, dırnağa deputat, öz başlanırıq. Bax, öz başlanırıq budur. Öz başlanırıq budur, dostlar. Adamı tutublar, polis yox, məhkümə yox. Adamı lotuluq edirlər. Bir baxın, gör, səsə diqqətlə qulaq asın, görün, danışan səs kimin səsidir. Özü sən gözləyirik. Sən elçinin telefondan girib statusundan şey eləmsən. Səs tanış gəldi. Sən girib elçinin statusuna şey eləmsən, səs tanış gəldi. Tapdız. Zeyhin Ağayev. Zeyhun Ağayev. Bak, qazın belə şeyli təqdir edirlər. Abi, baxın dostlar. İzləyin. Çıxart. Gir elçin, elçin gitsin. Elçin. Mikrofona qoy. Konta. Azərbaycan bayrağını çıxar. Çıxar da gözlə. Yox, çıxarmayalım. Sən onun layiq deyilsən. Şey, özünü apara bilməyən, o formaya daşıya bilməyən. Səs tanış gəldi sizə. Özünü apara bilməyən. O, həmin bu Abid Qafurun üzünə duran, şərləyib tutturmaq istəyən, daha doğrusu alət olan, başqaların əlində alət olan Zeyhun Ağayevdir. Mən gəlin elçinlə qalın. Sərbəli olun, gəlin. Ki qardaş, mən sana o icazəni verməmişəm, nə sayı heç kimə. Yadınlaşıyor o cümleler. Sen dedin ne şahsi atı ha? Ne der? Sen dedin ne şahsi atı? Sen bunu öz sayfanda paylaşmışsın. Hani bak bu gazini öz sayfanda paylaşmışsın. Zeyhun Ağay, gördüğünüz görseniz, atkısı da görseniz de yine qara. Paylaşmışsan, qazinin anasına da sənin kartın deyib o Ağayev Umud. Niyə öz kartını paylaşsan şəhidin? O kartı yox idi, ona görə. Yaxşı, qazinin anası Ruhi müəllimə zəng edir ki, onun pulu verilməyib. Niyə? Bak bu özbaşınalıq da, bu kişi razı boş deyil mi Zeyhun Ağayev? Aha, Azərbaycan polisi, taş sən dövlət başı, bax, ecli sən, tədbir gördünüz. Zeyhun Ağayev cinayət törədir. Canlı efirdə, dünyanın gözü qabağında. Zeyhun Ağayev cinayət törədir. Özbaşınalıq edir. Adam rəkətdir, adam banditdir, vorzakondur, adam özünü necə aparı görürsünüz? Su adamı özbaşınalıqla məşğuldur. Onu qanunu ona tanımadığı, hüququ izlə edir bu dəqiqə. Məhkəmə rolundadır. Prokuror rolundadır, müstəndiq rolundadır. Ceyhun, baxın. Bak, 50 manat özüm çıxardı vermişəm. 50 manat çıxardı vermişəm. Bəli, bəli, eşidirəm, etin. Qazinin anası bana da zəng edir ki, qardaş, bu bizim başımızı oynatacaq. Bizim uşağın adından qartına bu liqır vermir bizə. Niyə? Rəkizdir bu. Bayrağı çıxardı. Bayrağı... Baxın. Adamın qolundan Azərbaycan bayrağını cırıb götürür də. Çıxarmayın. Düzdür, şərəfsiz, düzdür, hə. Damasın adından şey edirsən, hə? Allah bizim bayrağını, müəllim. Tamam, əlimi salışar. Sən də bayrağı çıxarmayın. Ceyhun Ağayevin başlığı altında quldur dəstəsi fəaliyyət göstərir. Hey, prokurorluq, daşlı naziri, Eyvazov, Vilayət Eyvazov, hara baxırsınız? Fakt deyil ki, efirdədir. Həmin adam cinayət törədir, Ceyhun Ağayev. Əslən vətənlər, Azərbaycanda bəzi adamlar qanundan kənardadırlar, qanun fövqündədirlər.
Ay ki Azərbaycan qanunu idarə olunmur. Nə baş verdiyini anlayırsınız yoxsa yox? Hə bunun axırına baxın, axır daha maraqlıdır. Ceyhun, sen cemaatı ya. Bir dakika gözler. Gözler bir dakika. Elçin kardeş Ceyhun. İşdiniz Ceyhun. Adam Ceyhun'a müraz edir. Ceyhun Ağayev'den söhbək edir. Abi kafara uzda duran, şerleyen. Onun bunun elinde alete çevrilen Ceyhun. Buyurun. Sen cemaatı ya. Bir dakika gözler. Gözler bir dakika. Elçin kardeş selam eleyim. Buradan da gel kırağa da zamaz bakır. Elçin kardeş bu Umut yanımızda değil, Umut'u götürmüşük. Umut deyir ki... Umut'u götürmüşük, eşitirsiniz siz. Bunlar adam uğurluğu var, görürsünüz. Zor tədbiqi var, gözün qabanında baş verir. Böz başlanıq var. Adamı uğurluyublar. En azı 10 il işi var Ceyhun Ağayevin. Niye eləmirsiniz? Aziz həmvətənlər, soydaşlarım, kardeşlerim, bazılarım. Sənin dövlətin yoxdur. Sənin dövlətin yezidlər tərəfindən oğurlanıb keçirilib elə. Sən oradan qovub sənin yerinə PKK-nı köçürmək istəyirlər və köçürürlər. Ayıl ha, başa düş. Başa düş. Adam cinayətkardır. Adam Ceyhun Ağayev cinayətkardır. Adam oğrusudur. Baxın öz başına cinayətin törədən bir subyektdir. Tədbir yoxdur. Adam yarı ak gibi durup da Abdülkafarın üzerindeki tutturacağım ben sana. Bu ölçüde prokurorluk var mı? Dağışta nazirliği var mı? Niye bu adam hepsi olunmuyor bugüne kadar? Adam oğrusudur. Deyip özü etraf edin ki götürdük falan kesin. Bakın dikkatin bir de. Ruhum ellim. Tamam elimi sarı. Ben bayrağı çıkardım. Ceyhun. Sen cemaati ya. Bir dakika gözler. Gözler bir dakika. Elçin kardeş selam eleyim. Buradan da gel kırağa da zamaz bakır. Elçin kardeş bu Umut yanımızda değil. Umut'u götürmüşük. Umut'u götürmüşük. Umut'u götürmüşük. İşitiniz. Deyir ki Elçin Lənbər Asqırın özü bilir. Mən o qazinin kartını o mənə demişdi ki paylaş. Yerlətin edir. Mən elə söz dememişim. Bir dakika gözler. Elçin. Yanında da şey adında talih var ha. Sen bana dedin ki nömrə yazırsan telefonuma ben uşaq döyləmə başına dönüm. Sen bana çıxanda dedin ki eşitirsən. Burada iştirak edənlər hamısı qazidir. Bak burada iştirak edənlər hamısı qazidir. Bunlar dediğinizde qazidirlər. Yani mühabib veteranlardır. Bunlar banditliyle məşğuldurlar. Bunlar adam uğurluğundan məşğuldurlar. İndi mənə deyin görün. Belə adamları hürmet eləmiyorlar mı? O müharibə veteranı devrini hürmet eləməliyəm bunun hərəkətinə. Göz yummalıyam mən. Ki cəmiyyətdə cinayət şey artsın. Hə? Sən müharibədə döyüşmüsən deyə gəlib loturuq eləməsən ölkədə. Baxın. Bəli. Mən sənin storyumda şey paylaşmışam. İndi dostlar, diqqətlə qulaq asın. Görün bir müddətdən sonra nə baş verir. Bizim qardaşımızla her bir şeye... Siz ortada oturan həmin Umut'dur. Umut. Onun elinde hansı geyimi görürsünüz siz? Asker geyimini. O mavi veteranıdır. Birinci efirde, ekranda gördüğünüz gördünüz. Dedi ki, sən şayet qazizab değilsen, bundan sonra istifadə edilsen. Ve onun koluna Azərbaycan bayrağını zorla zırdılar. Həmin Ceyhun Ağayev ki. Düzdü mü? İndi buyurun. Oturubla bu da növbəti bir çəkiliş. Azərbaycanda ki, biz belə şey çeçen xalqı gözəl edirik. Çeçenlər gedir, düşməndən intiqam alırlar. Düşməni tapırlar düşməndən. Onu çöktürürlər. Necə lazımdır onu üz istətdirirlər və yaxud da öldürürlər, qisas alırlar, intiqam alırlar. Kim ki, vaxtilə çeçen müharibəsində, Rusiya çeçen müharibəsində, Çeçenistanda döyüşüb, bu gündə ola bir-bir axtarılır, tapı öldürürlər, düz deyirlər. Qisas bir yük olarak, müqəddəs yük olarak çeynimizə qoyulub. Quranda Allah Teala deyir. Qisasda sizin üçün həyat var. Bu Ceyhun Ağayev cinayətkar niyəni məşğuldur? Adam gedir başqa bir qazini uğurluyur, götürür, öz diliyle desək. Buna deyirlər adam uğurluğu. Adamı azaddan məhrum etmə. Bu umudu bu adamlar uğurluyurlar, təqqir edirlər, alçaldırlar, döyürlər, cırırlar Azərbaycan bayrağını. Sonra da gətirib güya barışdırırlar. Bir baxın. Qərara gəldi ki, yanlış fikirlər yayıblar haqqımızda. Yanlış bir şeylər çatdırıblar bizlərə. Qardaşımla mənim aramı vurmaq istəyiblər. İndi sözüm də həmən o insanlara ki, sosial şəbəkələrdə o videoları paylaşmasınlar.
bu videonu paylaşsın Naci. Biz elə həmişə bir yerdəyik. Bir yerdə olmuşuq, bir yerdə də olacaq. Yəni yaranan pul söhbəti boş söhbətdir. Yaranan pul söhbəti də boş söhbətdir. Bəli. Pul gəldi gedər şeydir. Əsas bizim qardaşlığımızdır, dostluğumuzdur, möhkəmliyimizdir. Bəli. Biz də bir qazi olaraq, iki qazilərin qardaşlarımızın yanındayıq. Biz həqiqətən bu məsələ... İşdiz, biz də bir qazi olaraq, qazi qardaşlarımızın yanındayıq. Umut qazidir. Bax, qazini təhqir edəmək belə olur. Uğurluyurlar onu. Arvadır uşağın yanından, evindən. Apab döyürlər. Təhqir edirlər, alçaldırlar. Onun qolundan Azərbaycanın bayrağını qopardırlar zoruna. Və sındırırlar. Və bunu təhqir edəmək buna deyirlər. Və o adam, umudu, o da mühtidir. O da mühtidir. O qədər mühtidir ki, öz hüquqlarını qoruya bilməyib. Gedib ərzə verməyib ki, prokurorluğa. Ya bu adam adam oğursudur. Gəlib məni oğurluyub, Ceyhun ağayı. Başıma boyun açırlar. Və sonradan da eşidir söz. Aydın olur ki, pul məsələsi olub, bir şey olubdur. Ceyhun ağayı lotudur, banditdir. Vilayət Eyvazov, Daxşilər naziri. Sizdən mən xaiş və tələb edirəm Azərbaycan vətəndaşı kimi. Mən hələ Azərbaycan vətəndaşdan çıxmamışam. Zəhmət çəkin. Azərbaycan Respublikasının Cinayət Prosedural Məcəlləsinin 204-cü maddəsinə uyğun olaraq bizim efirdə gedən bu məlumatların əsasında cinayətçi qaldırın, dərhal Ceyhun Ağayev həbs edin. Ceyhun Ağayev banditdi, o veteran deyil. Müharibə iştirakçısı ola bilər, o da dəqiqləşdirir, yaxtarırıq hələ. Onun biz erməni ilə döyüşləsi haqqında informasiya almamışıq. O adam nə ilə məşğul olub, harada məşğul olubdur? Onu sabah yəqin ki, mən sizə deyəcəm ətraflı ki, bu adamda kim kimin cibindən çıxır. Buna dələduzlar yığıncağıdır. Qazad ilə əsr qazların başına boyun açırlar. Umudu təhqir ediblər, umud da mütidir, haqqını qoruya bilmir. Baxın. Qazayla bağlı gəldik, hər iki qardaşı, bax gecənin bu vaxtında, yəni qazı talih qardaşımızı narahat elədik, gəldik evlərinə, bu işlə... Baxın, gecənin bu vaxtı gəliblər evinə. Azərbaycanlılar, nə baş verdiyini anlayırsınız yoxsa yox? Hə? Şair nətə deyib, Ərkərim, sən mənim qədrimi biləsən deyə bu cavan yaşında ölüm mü indi? Mən sizə daha nələr göstərməliyəm ki, nə baş verdiyini anlayarsınız, bu heydərizmin mahiyyətini dərk eləyərsiniz. Daha nə göstərməliyəm sizə? Özləri etiraf edirik, gecdə gəlmişik, baxın. Bağlı. Yəni, Qazi Talih qardaşın özü də danışdı, halbuki hər şey olan kimidir, heç nə yoxdur ortada, yəni boş-boş şayələrdir, yəni ikisi də halbuki əl-ələ görüşüblər, yəni belə demək pismasın, üz-üzə də öpüşürlər, bir-birinə qardaş deyirlər. Yəni, mənim o cəmaata bir dənə sözüm odur ki, yəni kimsə qalxmaq istəyirsə, kimsə neynəmək istəyirsə, onun əyağından dartmaq lazım deyil. Əksin onun əlindən tutub əyağı qaldırmaq lazım. Ki, məsələn, balta vurmağa ehtiyac deyil, dəstək lazımdır qazi qardaşlarımıza. Allah can sağlığı versin, sövbəsə, qardaşınızı əbəd eləsin. Yəni, bunlar boş söhbətdir. Allah eləsin, gördünüz nə dərə təhqir edilə qazını? Təhqir necə doğru gördünüz, dostlar? Rəsulə, xoş gördük. Hər vaxtınız xeyir, Qurban bəy. Hər vaxtınız xeyir, Məhərrəm bəy. Deyəsən, siz də dözə bilmədiniz. Yox, mən sadəcə olaraq sizin yaydığınız o videoda hər kəs salamlayıram izləyiciləri, Adəf Film izləyiciləri. Siz çox təhlükəli bir şey göstərdiniz və biz illərdir tərtərdə ağır dövləti cinayət törətmiş bir çətə ilə mübarizə aparırıq. Hansı ki, bu çətənin başında generallar, prokurorlar, nazirlər, komandanlar dayanır. Özdə yüzlərlə. Və birdən məlum olur ki, ölkədə bir iş verən, mən üzr istəyirəm, bunun adı belədir Azərbaycan dilində, meydan sulayır. İşverənlik eləməyi bir yana, bu razborşiklik eləyir. Bu adam götürür, adam gətirir. Mən çox təəssüf eləyirəm. Mən daim bu məsələnin hüquq müstəvisində çözülməsinin tərəfdarı olmuşam. Amma bugün, bax, sizin yaydığınız o epizodları görəndən sonra mənim artıq
o yanaşmam bitti. Çünkü cinayetkarla yalnız onun öz metodundan davranmak mümkündür. Kalan metodlar efektif değil. Yine deyirəm, bu general değil bunu eləyən. Bunu eləyən prokuror değil, bunu eləyən nadir değil, bunu eləyən heç müstəntiq de değil, bunu eləyən sıradan bir işverəndir. Cəmiyyətin ən əski, ən aşağı təbəqəsi. Siz çox təhlükəli duruma gəlib çıxmışsınız. Sizin göstərdiyiniz material istintaq materialıdır. Bu adamlar məsuliyyətə cəlb olunmalıdır. Bunu eləyəcəklərmi? Heç kim eləməyəcəklər. Eləməyəcək. Qurban bəy, mən sizə adi bir misal gətirəcəm. Uturu bağlayan o qazi deyilən adam var. Deyir ki, dolana bilmir, yaşaya bilmir, nə bilim, pul istəyirdi. Məhkəməyə BMW ilə gəlir. Özdə nömrəsiz. Mən sizə bir sual verim. Siz təcrübəli hüquqşünassınız. Azərbaycanda neçə küçə getmək olar nömrəsiz maşınla? Qapıdan çıxıb birinci dönə bilməz. Kətdə elə bilməz. Artıq kətdə də yol polisi qoyublar. Tamam. Azərbaycanın Daxili İşlər Nazirliyi cinayətkar, rəzil, şərəfsiz Xanlar Vəliyevə mi tabi edir ki, onlar bax bu işverənlərə belə şərait yaradırlar. Rəsulüm bəy, vilayət Eyvazovun xəbəri və razılığı olmadan bir adam o cəsarətdə bulunma bilməz. Mən şəxsən qəti bu fikirdəyəm ki, və birisi bugünə də tədbir görülmüyor. Yəni o, biz artıq... Hazırlanıb o. Biz artıq görürük ki, bütün dövlət bu çətənin içindədir. Bəli. Bütün hakimiyyət bu çətənin içindədir. Və çətənin nəinki başında duranlar, nəinki onun o general, nazir, prokuror, postulatlar, adi bir işverəni meydan oxuyur. Adi bir işverən. Hansı ki dünyada bundan əski əməli yoxdur da, üzə durmaqdan, şərləməkdən. Mən bilmirəm, biz neyin əməliyik ki, xalq bunu başa düşsün, hansı təhlükə ilə üzvə olduğumuzu. Rəsulun bəy, məncə işverən bu adamların hərəkətinin düzgün adı deyil. İşverən odur ki, bizim dilimizdə, ya olan bir hadisə, ya olmayan bir hadisə, olan bir hadisə, ya bir xəbər verir də, ona deyil işverən, polisi işverirlər, pul qazanırlar. Bu cədəb böhtən atır, ya bunlar. Bunlar olmayan şey böhtən atırlar. Bunlar nə deyil, Azərbaycan deyil, bunun adı var, yoxsa bilmirəm mən. Mən də bilmirəm. Ona görə o ifadəni işlətdim. Çünki xalqımızın dilində, xalqımızın leksikonunda məhz o ifadə bu tip insanları xarakteriz edir. Və həqiqətən bir daha deyirəm ki, mən az qalır bugün sabah 60 yaşım olsun. Bu həyatda çox şeylər görmüşəm. Mən ölkədə MTM bandasının meydan oxumasını görmüşəm, meydan sulamasını. Mən ölkədə siyasi qətillər görmüşəm, yüksək vəzifəlilərin qətillərini görmüşəm, terrorlar araşdırmışam. Cinayətkar aləmin törətdiklərini görmüşəm. Amma bir işverənin bu cür cəzasız şəkildə belə əməllər törətməsini mən görməmişdim, mən etiraf edirəm. Çünki normalda bu tip adamlar, dediyim kimi, cəmiyyətin ən aşağı təbəqəsi sayılır. Ən alçaq, ən rəzil, ən mənfur təbəqəsi sayılır və bunlar meydan oxuyurlar. Görün, bizim ölkə dediyimiz coğrafi məkan hansı vəziyyətdədir? Və mən inandıram ki, mən də bu məsələnin üstünə gedəcəm, dövlət orqanlarına açıq müraciət eləyəcəm. Ki, bu adamlar haqqında istintaq başladılsın, heç eləməyəcəklər. Heç bir şey eləməyəcəklər. Niyə görə? Çünki biz artıq gördük də bunu. Yenə deyirəm. Həmin o nömrəsiz maşın göstərici idi. Mənim maşınımın bir dəfə nömrəsi düşmüşdü. Xəbərim olmamışdı. Mən maşınımı alıb cərimə meydançasına apardılar. Bir nömrəsi düşmüşdü arxadakı nömrə. Mən getdim cərimə ödədim, nömrə aldım və o maşını çıxardım oradan. Bunlar məhkəmiyə, dövlətin məhkəmə orqanının qarşısına nömrəsiz maşında gəldilər. Və heç kim heç nə demir. Mən elə bax buradan sizin fikrinizə, müraciətinizə qoşulam. Mən yazacağım öz Facebook profilimdə də. Vilayət Eyvazova müraciət edirəm. Daxili İşlər Nazirliyinə.
nazirlər. Vilayət Eyvazov bu məsələyə aydınlıq gətirir. Doğrudanmı ölkədə nömrəsiz maşını sürmək legallaşır? Doğrudanmı kimlərinsə buna müstəsna bir hüququ varsa, lazımdır var? Zəhmət olmasa, Daxili İşlər Nazirliyi buna aydınlıq gətirsin. Mən hələ onu demirəm ki, kimlərsə aparıb, gedib razborq apara bilərlər, kimlərləsə pul söhbət apara bilərlər, evindən götürə bilərlər və bunu kamera qarşısında etiraf eləyə bilərlər. Bu artıq Azərbaycan. Biz görmüşük dövlət qardaşlar, gördüyünüz bu şəxs. Dövlət orqanı, güc strukturları öz başınalıq eləyər, meydan sunuyar, nə bilim. Mən hətta bilirəm ki, bunların arasında kriminal razborq aparanlar da olubdur. Amma bunu hansısa bir aşağı təbəqə bir məxluqun eləməsi, bu artıq çox pis tendensiyalardan xəbər verir. Bu artıq göstərir ki, Azərbaycan xaosun bir addımlığındadır. Artıq bu ölkədə vətəndaşlar özünü qorumaq üçün ekstremal yollara əlatmalıdır. Çünki heç kimə təminat yoxdur ki, sabah bax belə gedələr, başına 5-10 adam yığıb, gələcək həmin Abid Qafarovun evinə, gedəcək həmin o birilərin evinə, kimlərləcə razborq aparacaq, münasibət aydınlaşdıracaq. Yeri gəlmişdən fürsətdən istifadə edib cəzənizdə bir müraciət edin. Son günlər Abid bəylə bağlı, mən sizə demişdim də efirdə bunu, bir şər böhtan kampaniyası başlayırlar. İran agenti, nə bilim, nə, bunun inanclı olmağından istifadə edirlər. Və özünə göyə hörmət edən adamlar var ki, bir özünü, nə bilim, böyük bir şey kimi təqdim edirlər. Mən bu adamlara bir sualım var. Abid Qafarov 3 il qabaq parlament deputatına namizəd olmuşdu. Ölkənin ali qanunverici orqanına seçilməyə iddia ortaya qoymuşdu. Onda çoruyduz, çarıydız, görmürdüz. İndi yadınıza düşdü bu. Yetər şərəfsizliyə elədiniz. Qurban bəy, mən həmişə sizin bu insanların ünvanına təhqirlərinizin əleyhinə olmuşum. Etiraf edirəm. Amma bunların öz dili var. Abid Qafarov 3 il qabaq parlamentə ölkənin ali qanunvericiliyi orqanına, ölkənin 3 hakimiyyət qanadından birinə seçilməyə iddia eləyəndə haradaydı siz? Tərtər işindən danışan kimi başlayırsınız böhtən atmağa, qara yapmağa. Sizin şəxsiyyətiniz budur. Sizin riyakarlığınız budur. Sizin simasızlığınız budur. Sizin şəxsiyyətsizliyiniz budur. Siz busunuz. Mən bax o adamlara yönəlik deyirəm bu sözü. Kəsin səsinizi, oturun yerinizdə. Hər kəsin cavabı veriləcək. Tərtər işi öz məntiqin nəticəsinə çatacaq. Bunu kimsə istəyə bilər, kimsə istəməyə bilər, əksəriyyət istəməyə bilər. Amma bu olacaq, bunu söz verirəm sizə. Təşəkkür edirəm. Mən təşəkkür edirəm, çox sağ olun. Rəstun bəy, əzəm vətən.